Bəli, mən qonaqlarımı təqdim etməmişdən öncə istəyəcəm. Dedim ki, bir görüntülərdən sonra onları bura çağırmaq qərarına gəldik. Söhbət hansı görüntüdən gedir? Əvvəl o görüntünü izləyə, sonra onları sizə təqdim edirəm. Mən istəməzdim ata şəhid olsun. Heç bir uşağın başına belə bir iş gəlməsin. Yəni, böyüyüb qocalıb rəhmətə gedəndə, vəfat eləyəndə heç onu yəni, görə bilirsən axıra qədər. Amma uşaqlıqda yəni, olmayanda... Ata olmayana yani pis olur yani. Bəli. Baxın, bəli, bu kadrları mən bugün öz sosial şəbəkəmdə də paylaşdım və dedim ki, bu balaca və onun qardaşı bizim studiyamızın qonağı olacaq. Dərhal bütün Azərbaycan bir nəfər olaraq izləyicilərin bir sözü yazdılar. Lalə xanım, o balacalara çatdırın ki, biz onların atasıyıq, o balacalara çatdırın ki, biz onların əmsiyik. Təbii ki, atanın yerini heç kim verməz, amma yenə də bugün 10 milyon Azərbaycan onlarladır. Adətən efirə verilişə gələndə, verilişə hazırlaşanda, bilirsiniz, illərdir sizin gözünüzün qarşısındayım, böyük bir məsuliyyət hissi ilə verilişi hardan başlayıb, harada bitirəcəyimə qədər hazırlığımı görürəm. Amma yeganə qonağım bu, balalarımdır ki, bu oğullarımdır ki, verilişi hardan başlayıb bitirəcəyimi bilmədim və birbaş studiyaya gedirəm, onlarla söhbət əsnasında verilişi aparacağım dedim və bütün qonaqlardan təbii ki fərqli təqdim edəcəm onları, onların yanına gedəcəm, onları bağrıma basaraq böyük məmuniyyətlə sizə təqdim edəcəm. Bugün 10 milyonluq Azərbaycanın balaları olan Feyruzum və Seyruzumdur. Feyruz və Seyruz Abbaslı qardaşlarıdır. Bizim şəhidimiz Teymur Abbaslının balalarıdır. Bizim 10 milyonun balalarıdır. Və əmiləri də Tural Abbaslı bilirsiniz, qardaşını dəfn edən gün gəlmişdi bizim yanımıza. Bugün balalarımız da 2 gün sonra atalarının 40 mərasimi olacaq. Amma sağ olsunlar bizim studiyamıza gəldilər. Və gəlin biz birlikdə Lalə xalayla söhbət eləyək. Hər kəs də bizi izləyir. Sənin görüntülərin hamını göz yaşına boğdu. Ata, təbii ki, sən orada necə o balaca ürəyinlə, necə böyük sözlər deyirsən? Ata yaşlananda itirəndə o ayrı, amma cavan yaşda itirəndə o ayrı. Amma sən bilirsən, sənin atan vətən üçün şəhid oldu. Sənin atan şəhidlik zirvəsinə ucaldı və hər kəs sənin atanı sevir və heç vaxta sənin atanı unutmayacaqlar. Bunları bilirsən? Ata sənin yadında necə qalıb? Ata sənə Azərbaycandan, Qarabağdan nələr danışırdı? Deyirdi ki, 30 illik daha gözləyirik. Onuz da yəni, həmişə müharibə kinolarına baxırdı, müharibə oyunları oynayırdı. Onuz da deyirdi, müharibə başlasaydı, ilk mən gedəcəkdim. Çünki ata yəni 30 ildir deyirdi ki, o Qarabağ alınacaq, Qarabağ alınacaq. Amma bir dəfə biz görüşməyə getdik, Nasosnudaydı. Görüşdük, biz bir neçə yarım saat gözlədik. Ata sonra gəldi, yəni mən rişotka var idi orada. Amma yəni, yenə də gördüm. Atanın gəzişini o qədər görmüşəm deyə, dik dururdu deyə. Mən onu yani, o qədər görmüşəm ki, o rişotqadan belə uzaqdaydı da, oradan belə görüb tanıdım ki, ata bildin gəldi. Bildin ki, atan gəlir, hə? Bəli, bildim atam gəlir. Orada sevindim. Gələndə biraz ağlamağım tutdu. Sonra dedi, niyə ağlayırsan? Yəni, görürsən ki, buradayım da. Nə deyim, yəni... Əslində, balacamızın dedikləri bu kadrlarda öz əksini tapıb, əvvəldən səsli bir formada verək. Çünki Feyruz orada da deyir ki, o mənim atamdır, gəlir. Atasının gəlişini uzaqdan bilir, hiss edir. İzləyək bir o görüntüləri zəhmət olmasa. Atan gəlişindən... Dünyanı alır. Gəl, gəl. Mənim telefonda lazım oldu. Ata! Necəsən? Necədə? Qaç çəyəm, qaç çəyəm, qaç çəyəm. Papaq düşür. Papaq düşür.
Yenə deyirəm, təbii ki, heç kimsə, heç kimsə Feyruzla Seyruza Teymur qardaşımın yerini verməyəcək. Atayla sonuncu görüşüdür, hə? Sonuncu görüşüdür, amma yanda danışırdıq da, telefon var idi, zabitlərə telefon olurdu. Hər harda bir dəfə demişdi ki, siz xəbərlərdə gördüyünüz torpaqları mən öz ayağımla gəzmişəm. Onu dedi, yəni sonra bizə zəng eləyirdi, deyirdi nələr olub, mamadan da deyirdi, deyin görəyin nələr olub. Nəsə, hansısa bir kənd alınanda əsgərlərin hamısı oradan qışqırır, sevinirdilər, qışqırırdılar. Axırıncı danışığında nə dedi sənəsi? Hə, Feyruz, ata nə dedi sənə? Dedi ki, biz daha içəri giririk. Bir də görürüz, bir həftə, iki həftə danışa zəng eləyə bilməyəcəm. Sonra mənim müəlliməmin qaynı var idi, o da gedmişdi, amma bir yerdə idilər. Son gündə onlar tapdılar, bir-birlərini danışdılar. Gecə 4 dənə atəş açıldı, ikisi branjiletə, biri boşa, biri də böyründən girib. Çünki branjiletin böyrü boş idi, yəni orada ancaq çıçıçı var idi. Ondan açıb bağlanırdı, oradan girdi. O güllədə gəzən güllə idi, RPD-nin gülləsi idi. Sonra orada əlini tutub oradan gəzə-gəzə gəldi ki, yaralanmışam. Təxmini bir 30-40 dəqiqə sağ qaldı orada. Bunlar sənə verilən məlumatları, deyiləmi sonradan? Seyruz, sən demirsən ki, atıya sən oxşuyursan, torpağa sağ yaşayasan, uzun-uzun yaşayasan. Hansı xasiyyətlərin atıya oxşuyur? Atadan de... Özün oxşuyurdun atıya? Hə, getdik. Atam oxşuyuram. Getdikcə bütün xəsiyyətlərinə, elə deyirlər hə sənə. Deyirlər, getdikcə atıya oxşuyursan, atadan uzun yaşayasan. Mən istəyirəm sizlə bir yerdə, bax, üçümüz də belə çevrilək o monitora və bir görüntü var, onu izləyək birlikdə, üçümüz də, hər kəslə, biz izləyən tamaşaçılarla birlikdə. Görürsünüz də orada nə yazılıb? Abbasov Teymur, qisasın alındı. Bax belə, atanızın qisası alınıb, həm sizinlə danışmaq, sizi çox incitmək istəmirəm mən. Əsas odur ki, atanın qisası alındı, gördünüz və bu vətən sizə əmanətdir. Yaxşı balalarım, bundan sonra siz yaxşı oxuyursunuz, Azərbaycanın zərrə torpağını düşmənə vermirsiniz. Siz bu Azərbaycanın balalarısınız və fəxr edin ki, belə bir şəhidin balalarısınız. Yaxşı mı canım? Öpürəm sizi, üçümüz də tamaşaçılarımıza buradan sağ ol eləyək. Sağ olun, canım mənim.